Vaxtınız xeyir. Etibar Lətifinin məntiq testləri kitabından 20-ci video dərsimizə başlayırıq. Kitablarda xüsusi səhifə 194-ü. Mövzumuzun adı tərəzilərdir. Bir neçə məlumatı verək tərəzilərin həlli haqqında. Ondan sonra testlər üzərində izahlarımızı verəcəyik. Daha mükəmməl şəkildə başa düşsəksiniz, çox da çətin mövzu deyil. Birinci sualın şərtinə tanış olaq ki, yəni ki, bu nə tipdə suallardır. Ondan sonra həlli qaydalarına tanış olaq. Sonra da o həlli qaydalarını testlərimizə tətbiq edək, daha mükəmməl şəkildə olaq və əlbəttə ki, daha da mükəmməl olmaq üçün 2-3 testin izahına mənə baxandan sonra qalan testləri özünüz həll etməyə çalışın. Həll edə bilmədikcə video izaha baxın. Bu formada daha da mükəmməl şəkildə öyrənə bilərsiniz. Deməli, suala baxırıq. İlk 2, 3, yəni ki 2 də ola bilər, 3 də ola bilər. Tərəzi tarazlıqda dayanmışdır. Yəni ki bu şəkildə göstərir. Bu tərəzidir belə. Yəni ki, bu olan qollardır. Yəni ki, bunlar bir-birinə bərabərdir deməkdir. Və salam, tərəzi deyəndə ki, onsuz bərabərlik tərəzidir də. Yəni ki, bərabərdir. Yəni ki, 3 dənə K, 2 dənə L bərabərdir. ML də ki, 1 dənə M, 1 dənə L, 2 dənə K, 1 dənə L bərabər. Yəni bunu demək istəyir. sonuncu tərəzidə tarazlığı təmin etmək üçün sual işarəsinin yerinə uyğun olan variantı tapın. Yəni ki, elə bir iki tənlik kimi versin ki, K, K, K bərabərdir L, L, M, L bərabərdir K, K, L, M, K nəyə bərabər olar? Bu variantlardan hansı uyğun gələr? Bu variantlardan birisini seçib tapırıq. Yəni, sualımızın gedişatı budur. Başa düşdünüz? Yəni, normal sistem tənlik kimi də baxa bilərsiniz, normal tərəzilər kimi də baxa bilərsiniz. Biz sizə asan yolları göstərəcəyik. Əsas indi yollardan danışaq, sonra yolları tətbiq edək testlərimizdə. Ən vacib 3 dənə yoldan istifadə edirik, ən çox. Deməli, birinci yol alt alta toplama. Alt alta toplamaq. Yəni nə? İndi burada yeridir, yeri deyil söhbət ondan gedmir. Baxacağıq ki, nə vaxt hansını tətbiq etsək daha rahat olar bizə. Sadəcə alt alta toplama nədir? Biz onu göstəririk. Məsələn, alt alta toplamaq o deməkdir ki, soldakı bu tərəzinin soldakı gözü ilə bu tərəzinin soldakı gözünü bir topluyuruq. Yəni ki, alt alta, yəni ki, bu ikisini bir topluyuruq, bax bu ikisini. Nə olur? Bunları bir yerə yığsam, toplamaq deyəndə ki, sistem tənli kimi keçir, özünüzü qorxuz bilin. 3 dənə K, bir dənə də M, L. Bunları birləşdirirəm, hamısını yan bayan yığıram. Belə, bunlar bu 2 dənə alt alta topladıqlarım, sağ tərəfdəkilə alt alta toplayan, yəni ki, bu ikisinə bərabər olmalıdır. Yəni ki, tərəzilərin sağ gözlərində olanları bir yerə yığdıqda, sol gözdəkilərlə sağ gözdəkilər hamısı bir-birinə bərabər olmalıdır. Yəni ki, yazırıq bura L, L, K, K, L. Yəni ki, bu L-ləri köçürtdüm, bir də ki, bunlar və sağ. Ondan sonra da hansılar bir-birinə uyğunsa silirik. Məsələn, soldakı K-nı götürsəm, sağdan da bir dənə K götürsəm, nə olar? Tarazlıq pozulmaz. Çünki ikisində də eyni çəkidə olan bir şey götürmüşəm. Məsəl üçün, 100 kilo 100 kilodur, tərəzinin sol gözü də sağ gözüdür. Bir dənə 2 kiloluq buradan götürürüm, bir dənə 2 kiloluq buradan götürürüm. Tarazlıq pozular, pozulmaz. Sonra, bir dənə K yenə buradan götürə bilərəm, bir dənə K buradan götürdük. Sonra, bir dənə K buradan götürsəm, bu tərəfdə daha K yox, deyirəm, yox, götürmə. Görəm, amma ikisində də bir L var. Bir dənə L buradan götürürük, bir dənə L buradan və deyirik ki, aşağıda səliqəli şəkildə yazırıq. Burada nə qaldı? KM, yəni burada hamısı silindi, götürmüşük bunları. KM bərabər olacaq nəyə? Bu tərəf nə qalıb? Bunları götürmüşük. Bir dənə L, bir dənə də L. So, L, K, K bunlar silinib də. Deməli, iki dənə L qalır. Yəni, KM bərabər də 2 eləsə, o necə tətbiq edə bilərik, sualımız nədir? O, başqa məsələdir. Əsas, deməli, bu yollardan istifadə edəmək. Alt alta. Bunu başa düşdük. Düzdür. Birinci yolumuz alt altadır. Yenirəm, yəni, buna baxacaq ki, harada bizə sərf eləyir. Harada bizə sərf edirsə, onda bu üç dənə yoldan birisində istifadə edəcək. Birinci yol nə? Alt alta. İkinci yolumuz. İkinci yolumuz çarpaz toplama. Çarpaz. Çox asandır. Qorxusunuz. Çarpaz nədir? Çarpaz odur ki, bu dəfə, baxın bu formada, X formasında bu ikisini bir yerə yığırıq, bax bu ikisini. Yəni ki, bir tərəzinin sol gözündən, digər tərəzinin sağ gözündə olanı bir yerə yığırsın. Yəni ki, 3 dənə K bir gözdə var, düzdür, bax soldakində, sağdakində 2K, 1L var. 2K, 1L bərabərdir. Digər tərəzidə də, yəni ki, artıq bu bir tərəzinin sol gözündə olan, aşağıdakı tərəzinin sol gözündə olanı, yuxarıdakı tərəzinin sağ gözündə olanı bir yerə yığıram. Yəni ki, L, L, M, L. Bunları da bir yerə yığırıq. Sonra yenə də silmək zad, onlar öz yerində. Deməli, çarpaz toplama da budur. Bir-bir onsuz hamısını tətbiq edəcəyik. Əsas məsələlər üzərində, yəni daha doğrusu suallar üzərində tətbiq etdikdə, sizə daha aydın olacaq. Əsas siz bunları başa düşün hal-hazırda. Özünüzü çox yormayın. Alt alt toplamanın nə olduğunu bildiniz. Yəni ki, altdakilər bir yerə yığdı, soldakilər bir, sağdakilər bir yerə yığanda bir-birinə bərabər olmalıdır. Və həmçinin çarpazdan istifadə eləmək istəsəm, kim nədən istəyir istifadə edə bilər, kimi hansı rahatdırsa.
Yani çarpaz formada soldakinden sağdaki, sağdakinden soldakini. Yani soldakinden sağdakini bir terzinin solundakinden, sol kolunda gözündekinden diğer terzinin sağ gözündekini bir yere yığırsınız. Hemsin diğer terzinin sağ gözündekinden diğer terzinin sol gözündekini bir yere yığırsınız. Yani bunlar birbirine beraber olmalı. Bu oldu çarpaz. Üçüncü neydi? Əvəz etmə. Üçüncü de əvəz etmə. Yəni ki, əvəz et. Əvəz edərək tabırsız. Yəni, məsələn, burada belə verib də tərəzini. Məsələn, bu yoxdur. L 3 dənə K deməkdir. Görürsünüz, bax, burada L nəyə bərabərdir? 3 dənə K-ya. Bax, yəni ki, 3 dənə K bir dənə L-ə bərabərdir. Buna əsasən, bizə lazım onda götürüb burada L-i silib. Çünki L 3 dənə K deməkdir. L-i yerinə 3 dənə K yaza bilər. Yəni ki, M 3 dənə K, 2 dənə K L-ə bərabərdir. Bu bizə lazımdır, lazım deyil, lazım. Bu testin əlində söhbət bundan gedmir. Əsas bu üç yolu bilmək lazım. Yəni, əvəz etməli biliriz. Yəni ki, hər hansı bir şey, məsəl üçün, tərəzidən bir tərəzidə verib ki, AB bərabərdir 3 dənə L-ə, məsələn. Məsəl üçün deyirəm. Yəni, digər tərəzidə AB varsa, ürəyim istəyirsə və mənə sərf edirsə, o AB-ni silib əvəzində 3 dənə L yaza bilərəm. Çünki AB 3 dənə L-ə bərabərdir. İndi ümumi danışdım. Kiməsə harası aydın oldu, kiməsə harası aydın olmadı. Aydın olmayanlar qorxmasın. Çünki bunları tətbiq edəndə bu üç yolun üçünü də hər dəfə təkrarlayacağam və hər dəfə deyəcəm ki, bax, bu həmin yoldur. Ondan sonra sizə tam aydın olacaq. Yəni, əslində, bu yollar nəyə lazımdır? Onları görəcəksiniz. İndi birinci sual. Birinci sualda görürsünüz ki, deməli, 3 dənə tərəzi var. Bir tərəzin 2 gözü, bir tərəzin 2 gözü verilib, bir tərəzin 2 gözü verilib həmsinin. Amma bu gözdə nə olmalıdır? Onu axtarıq. Burada bizə nə lazımdır? MK. Mən birinci dedim ki, yollarınızı seçdik. Birbaşa yollara keçməyim. Yəni ki, mən nə dedim? 3 dənə yol sıra alma o gəlir ki, sizin daha ki, öz hansını istifadə edeyim? Alt-alta topluyum, yoxsa çarpaz topluyum, yəni ki, bu MK-ya gəlib çıxmaq üçün da, yoxsa əvəz edeyim, neyinim mən? Qalırsa belə, düzdür. Burada alt-alta toplamam bizə kömək olacaq. Niyə? Çünki mən M ilə K-nın ikisinin bir yerdə olmağını istəyirəmsə, və belə fikirləşəm də həmişə, mən çarpaz toplasam, bax, bunlar çarpaz toplasam, burada nədir? K, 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 L, L. M ilə K heç bir yerə düşdü ki, mən MK-nın cavabını ala bilim bunlardan, yox. Və ya belə toplasam, yəni çarpazı göstərməyəndə, ML, bir də L-lər. Düzdür. ML bir də ki L-lər yanında. M ilə K bir yerə düşdü. Bərabərliyin bir tərəfində. Yox. Ya, lap göstərəm belə. Uzun uzadı olsun göstərəm. Çarpaz toplasam 3 dənə K burada. 2K bir L də burada. 2K bir L də burada. ML bir dənə də L-lər yanında. Əslində heç bunu yazıb vaxt itirməyə ehtiyac yoxdur. Mən sizə göstərmək istəyirəm. Acəm yəni demək istəyirəm. Gözlə mən nəyi görəm? Görürəm ki, burada axı mən MK bərabər nəsə cavabını ala bilmərəm. Tutaq ki, buradan sildim, buradan sildim, nəsə elədim. Burada axı MK alınır və burada MK alınır bilməz ki, MK-nın nəyə bərabər olduğunu tapım. Düzdür? Ona görə deyirəm ki, yox, mən çarpazdan istifadə etməyəcəm. Alt-alta fikirləşəm. Görürəm, alt-alta yığanda, bax, bu alt-alta. Yəni ki, bu ikisini alt-alta, bu ikisini alt-alta toplayanda ən azından sol tərəfdə topladıqlarım arasında MK falan nəsə alınacaq. Ona görə də oradan cəhd edirəm. Və salam, bax yazıram M, L, bax bunu yazdım. Bir də 3 dənə K. 3 dənə K. Yəni, bax bunları alt-alta topladım. Bax burayla buranı. Bunların cəmi nəyə bərabər olmalıdır? Sağdakiləri alt-alta toplayan da bunlar. Yəni ki, 2 dənə L yazdım. L, bir də 2 K ilə 1 L. Yəni ki, bunu. Bunları topladım. Burada nə baş verəcək? Baxın, bir dənə K var. Bir dənə K buradan götürdüm, bir dənə K buradan sildim. Tarazlıq pozulmur. Çünki ikisini də eyni şeyi çıxarmışıq. Sonra baxıram, aha, bir dənə də K silsəm, bir dənə də K buradan silə bilərəm. Bu da getdi, şimdi alacağım. Sonra baxıram, bir dənə L buradan silsəm, bir dənə də L buradan silə bilərəm. Düzdür, getdi. Nə qaldı sol tərəfdə? Bax, bunlar silinib də. Bax, görürsünüz, bunun üstündə xərcləyəm. Bir dənə M qalıb, bir də K qalıb. Deməli, buradan MK nəyə bərabər olacaq? Baxıram sağ tərəfə. L, K, K bunlar silinib nə qalıb? Bir dənə bu L qalıb, bir dənə də bu L qalıb. Yəni ki, 2 dənə L-ə. MK nəyə bərabərdir? 2 L-ə. Deməli, burada bu sualın yerində 2 dənə L olmalıdır. Baxıram ki, 2 L daha haradadır? B variantında. Birinci testin cavabı oldu. B variantı. Aydındır. Mənə görə o qədər də çətin bir məntiq sualları deyil. Keçdik bu 194.1 idi. 194.2-yə. İkinci sual. Bu suala baxırıq. Bu sualda baxıram ki, neyə soruşur? 3 dənə L. Baxan kimi görürəm ki, bax, yenidirəm. Baxan kimi siz də bunu görürəm. Mən birbaşa demirəm ki, mən belə həll elədim. Neyi görürəmsə onu göstərəm. Çarpaz topladım, tutaq ki. Və çarpaz topladım. Mən burada, bax, 1 dənə L, 2 dənə L. Mən 3 dənə L bir şey ala biləcəyəm, yox.
Bəs belə toplasam çarpaz. Bu tərəfdə 3 dənə M. Yəni mən 3 dənə L-in cavabını ala bilməyəcəm. Deyirəm, ha, onda bəlkə 6-da toplayacağım. Fikirləşirəm, 6-da da toplasam K, L ilə M-i bir yerə yığsam 3 dənə L alınır burada. Yox. Və ya M ilə bunları 6-da toplasam 3 dənə L alınır burada bərabərin bir tərəfində. Yox ki, alınmır ki, mən o 3 dənə L-in nəyə bərabər olduğunu tapım. Deyirəm, onda ha, burada əvəz etmədən istifadə edəcəm. Özü açıq-aşkar verir də mənə. Bax, göstərir burada ki, M nəyə bərabərdir? K, L-ə bax. K, L, M-ə bərabərdir. Yazayım ki, M, yəni bir dənə M, K ilə L-ə bərabərdir. Yəni K ilə L birləşəndə M-i verir. Deyirəm, ha. Onda qoy mən əvəz eləyim də. Götürürəm burada. Burada nə verib? Bak, bundan cavab köçürürəm. Bak, köçürmə. Başı burada yazan vaxt gelmesin. Bak, bu tərəzidə verib ki, 2 dənə M, 3K, bir də L-ə bərabərdir. Deyirəm, M nəyə bərabərdir? K, L-ə. Mən bu M-lərin yerinə, bak, bu M-lərin yerinə, hər M-in yerinə K, L yaza bilərəm. Bəli, yaza bilərəm. Çünki M, K, L-ə bərabərdir. Bu M-in yerinə yazıram K, L. Bu M-in də yerinə yazıram K, L. Bərabər olmalı nəyə? Buna da. Çünki bunlar birbirine bərabərdir. 3 dənə K, bir dənə L-ə. 3 dənə K, bir dənə L. Burada nə yaranacaq? Bak, bir K buradan silinəcək, bir K buradan silinəcək. Düzdür, ikisində də eyni şey. Bərabərin sonuna salınan eyni şeyi sildim. Bir L buradan siləcəm, bir L buradan siləcəm. Getdi bu da. Yenə baxıram. Bir K buradan siləcəm, düzdür. Bir dənə də K buradan siləcəm. Düzdür. Nə qaldı? Bir dənə sol tərəfdə L qaldı, bərabər sağ tərəfdə K qaldı. Yəni ki, L K-ya bərabər imiş sən demə. Yəni ki, bir dənə L, bir dənə K-ya bərabərdir. İndi, bir dənə L, bir dənə K-ya bərabərdirsə, sıra azdır ki, 3 dənə L nəyə bərabər ola bilər? Bak, bunlara qarşı diqqətli olun. 3 dənə K-ya, düzdür. Yəni ki, L K-ya bərabər deyil. Yəni 3 dənə L, hələ 3 dənə K deməkdir. Sıra az mən yəni, ilk bunu fikirləşəm, ona göstərəm. Cavabımız bu deyil. İlk bunu fikirləşəm, bu düzgün cavabdır. Ha? Amma variantlarda 3K yoxdur. Yəni bu o deməkdir ki, siz bunun cavabını dəqiq tapacaqsınız. Yəni ki, variantlarda ödəsin bizim üçün. Ona görə deyirəm, yox, bu deyil axı. Görəm, yox, yəni əslində bu cavab düzgündür, amma o cavab o variantlarda yoxdur. Onda deyirəm, bəs mən bunun cavabı nə ola bilər ki? Deyirəm, tələsmə. Və biz nə demişik? KL nəyə bərabərdir? Bax, M-ə. Biz deməmişik ki, özləridir. Bəs, bax, KL bərabərdir M-ə. KL əgər M-ə bərabərdirsə, L də K-ya bərabər deyil, düzdür. Onda belə çıxır ki, KL. Mən K, L. L-i yerinə K yaza bilərəm, K. Və yazarım KK bərabərdir M-ə. Yaza bilərəm, bəli, çünki L-lə K deməkdir. Yəni ki, bir dənə M, bir M. 2 dənə K-ya bərabərdir. Bir M, 2 dənə K-ya bərabərdir. Və ya bir M həmçinin nəyə bərabərdir? K-lar elə L-lərə bərabər deyil. Bak, K-lar L-lərə bərabər. Bir M, 2 dənə L-ə bərabərdir. Bunu da yaza bilərəm. Başa düşürsən ne deyirəm? Yəni ki, çünki K-nın L-in bərabər olduğunu bilirəmsə, 1M KL-ə bərabərsə, 1M 2K-ya da bərabərdir, 1M 2L-ə də bərabərdir. Çünki bunlar ikisi de eyni şeydir. Donsuz da. Yəni KK desəm, LL desəm, KL desəm, ikisi de bir-birinə bərabər hərflərdir burada. Əla. Onda mən burada, bax bu L-lərin yerinə, bax bu 2 dənə L-in yerinə, bax bu L, 3 dənə L nəyə bərabər deməyib, 2 dənə L-in yerinə M yaza bilərəm, yaza bilərəm. Çünki 2 dənə L M deməkdir. Bax yazdım, o 2 dənə L-in yerinə M yazdım, düzdür. Və bu 1 dənə L-in yerinə K yaza bilərəm? Bəli, yaza bilərəm. Çünki L ilə K bir-birinə bərabərdir. Deməli, mənim axtardığım variantda MK cavabı var. Yəni, sualım olacaq, cavabım olacaq daha doğrusu D variantı. Və ya bu boyda yol gedə bilmirsiniz. Ən asantını getdiniz, tutaq ki. L bərabərdir K-ya kimi gəldiniz. Bu ən asantıdır da. Düzdür, əvəz etmə ilə gəldiniz. Tap, sıra azı tapırsınız ki, L bərabərdir K. Ondan sonra üstə setin gəlir. Baxırsınız ki, L K-ya bərabərdir. Bayaq dedim, sıra dedim ki, K cavabı olar. Baxıram ki, bu cavab yoxdur. Onda variantları silməyə gedə bilərsiniz. Niyə? Necə? Demirdiniz L K-ya bərabərdir. Bəli. L K-ya bərabərdirsə onda L 3 dənə K-ya bərabər olmalıdır. Düzdür. Burada 2 dənə K verib. Deməli bu ola bilməz. Burada KL verib. KL də hələ 2 dənə K deməkdir. Də düz. Çünki L K-ya bərabər demiş axı. Deməli ola bilməz. Çünki 3 dənə K-ya bərabər ola bilər. Bu da getdi. M verib. M veribsə baxırsınız ki M nəyə bərabərdir? KL-ə. KL də ki KK deməkdir də hələ. Düz deyil. KK. Lap bu 3K-nı yazın. Siz bunu tapmışsınız da birincidən. Buna uyğun variantlarla müqayisəyə görə hansı 3K-nı verir de. M 2 dənə K-ya bərabər isə 2 dənə M 4 dənə K-ya bərabər. Mən isə amma istəyirəm ki 3 dənə K cavabını alım. Deməli bu da getdi işin dağıca. D-yə baxıram ki M nəyə bərabərdir? 2 dənə K-ya, M 2 dənə K-ya bərabərdir. Bir dənə yanı K da oldu 3 dənə K. Deməli 3 K cavabı var D variantındadır. Burada baxanda ama 1, 2, 3, 4 dənə K yazılır. Deməli bu da ola bilməz. Yəni hansı yol rahatsa o yoldan istifadə edib bu sualları həll edə bilərsiniz. Hələ ki əvvəldir, mənə elə gəlir ki artıq 70-80%-ni başa düşmüsünüz. Çünki o qədər çətin mövzu deyil. Biraz sürətli düşünə bilmirsiniz. Onu da işlədikcə sürətlənəcək. Heç nəyi birdən-birə öyrənib hamı kimi, yəni ki başqaları kimi kim ki sürətlidir, onlar kimi sürətlidir eləyə bilməz. Çünki onlar
nə qədərsə işləyiblər. Siz də həmin qədər ondan da artıq işləsəz, hamısına yaxşı həll edə bilərsiniz bu testləri. Keçdik 3-cü suala. Gəlin də görək ki, belə bir şey verilib. X, Z axtarırıq burada. Düzdür? Gəlin burada 6-6 toplayaq. Görək nə verəcək bizə. 6-6 toplayıram. Bir dəqiqə. 6-6 toplayanlar alınacaq. X, tələsmək yazaba. X, Y köçürtdüm. Düzdür, bax, X, Y. Sonra 2 dənə də Y, Z. Köçürtdüm bunları. 2 dənə Y, 1 dənə də Z. Bərabər olmalıdır. Bu ikisini də 6-6 toplayıram. 3 dənə Z, 1, 2, 3. Sonra bunu köçürürəm. 4 dənə X, 1 dənə Z. 1, 2, 3, 4 dənə X, 1 dənə Z. Tələsmədən sakit şəkildə köçürdük. İndi baxın, nələr silə bilərik. Bir dənə X buradan sildim. Bir dənə də X buradan sildim. Düzdür. Sonra Y-lər var burada. Burada Y yoxdur ki, silim. Gəlin, buradan bir dənə Z silirəm. Bax, bir dənə bu Z silirəm. Bir dənə Z buradan silirəm. Nə qaldı? 3 dənə Y. 3 Y. Bərabər nəyə? 3 dənə Z və 3 dənə X-a. 3 Z və 3 X-a. Və buradan da biz nə deyə bilərik? Hər Y, hər bir dənə Y, X ilə Z bərabər. Deyəcəksiniz, mən bunu haradan bildiniz? Riyazi olaraq da yaza bilərsiniz bunu. Qoy, riyazi olaraq da göstərim. Bir qıraqda. Qoy, eləm, Y bərabər X, Z silim. Riyazi olaraq da göstərim. Normal məntiqdən də göstərəcəm. Siz riyazi olaraq 3 Y bərabər yaza bilərsiniz. 3 Y bərabər nəyə? 3 dənə Z. Z. Üstə gəl 3 dənə X-a. Bunu yaza bilərəm, yaza bilərəm. Yəni ki, 3 dənə Z üstə gəl, 3 dənə X, 3 dənə Y-ə bərabərdir. Bunların da bütün bərabərliyi əvvəldən sonra kimi hamısını 3-ə bölə bilərəm. Bəli, çünki bərabərliyin solunda, sağında eyni ədədə böləndə bərabərlik yenə də bərabərlik kimi qalır. 3 Y-i 3-ə böləndə qalır boş Y, 3 Z-i 3-ə böləndə qalır Z, üstə gəl 3 X-i 3-ə böləndə qalır X. Yəni ki, Y nəyə bərabər oldu? Z ilə X-ə. Başa düşürsünüz, bu cür riyazi olaraq bunu da özünüzə isbat edib rahat ola bilərsiniz. Normal belə düşünə bilərsiniz. 3 saat 3 Y-i yazmayın. 3 dənə Y, 3 dənə X ilə 3 dənə Z-ə bərabərdir. Deməli, 1 dənə Y, 1 X ilə 1 Z-ə bərabərdir ki, bax, 1 Y buna bərabərdir. Bax, 1 dənə Y. Deməli, 2-ci Y də 1 dənə X ilə 1 dənə Z-ə bərabər olur. 3-cü Y də 1 dənə X ilə 1 dənə Z-ə bərabər olur. Gözü tamamlayır. Deməli, buradan açıq-açıq gördük ki, Y bərabər nəyə? X, Z-ə. Bunu gördüm. Düzdür. Və məndən də kakras nəyə soruşur? X, Z nəyə bərabərdir soruşur ki? Soruşur ki, X, Z nəyə bərabərdir? Tapmışıq da Y, X, Z-ə bərabərdir. Deməli, X, Z, Y-ə bərabərdir. Y-ə bərabərdir. İndi variantlarda baxıram, görəm, Y cavabı var, görəm var. Yəni, 3-cü testin cavabı olacaq nə? A variantı. Keçdik 194.3-ə. 194.3. 4-cü test. Burada tərəzilər verilib. Burada nə edə bilərik? Ümumiyyətlə bizə nəyi soruşur? 4 dənə C-ni soruşur. 4 dənə C-ni soruşursa, mən C-nin nəyə bərabər olduğunu tapmaq istəyirəm də, düzdür. Burada ilk ağlıma gələn çarpaz toplama olur. Gəlin çarpaz toplayaq. Düzdür, lap belə də toplasaq. 2 dənə A, 2 dənə B, B-lər yoxa çıxmayacaq da. Gəlin çarpaz toplayaq. Bax belə. 3 dənə yolumuz var. Lap sıra az ağlımıza gəlmişsə, 3-ün də prob eləyin. 3-ündən birinə tutsaydı çox yol deyil ki. Amma yavaş-yavaş 3-ün də prob eləyə gedin. Sonra yavaş-yavaş özünüz yolları rahat seçə biləcəksiniz. Deməli, çarpaz toplasaq nə olacaq? Bax, A, A, C, bunlar hamısı, bax, bu çarpaz şəkildə, bax, bu ikisi bir yerə yığılır, bax, bunlar. Deməli, köçürəm bura. A, A, C, 1, 2, 3, 4, 5 dənə də A yanında. 1, 2, 3, 4, 5 dənə də A yanında. Bərabər olmalıdır. A, B, A, B, bir də B, B, C. B, B, C. Görək, burada nə çıxacaq? Bir dənə A buradan silirəm. Bir dənə A buradan silirəm. Başqa A yoxdur silməyə. Gəlirəm bura C. Görürəm, bir dənə C burada var. Bir dənə C buradan silirik. Bir dənə də C buradan silirik. Başqa silməyə bir şey var. Yox, solda A-lar qalıb, sağda B-lər qalıb. Neçə dənə A qalıb? 1, 2, 3, 4, 5, 6. Deməli, 6 dənə A. 1, 2, 3, 4, 5, 6 dənə A. Nəyə bərabərdir? 3 dənə B-yə. 3 dənə B-yə. Onda belə çıxır ki, bir dənə B nəyə bərabər olacaq? 2 dənə A-ya. Bax, bu 2 dənə A 1B deməkdir.
Bu ikiden A 1 B demeydi. Bu ikiden A da 1 B demeydi. Yani ki ona göre de bunlardan da B, bu ikisinden bir tane B, bu ikisinden bir tane B yaranır. 3 tane B yani ki sağ taraftakinde beraber olup. Ve yeniden riyazi olarak böyle bakın lap sürat düşünmeyesin. 6 A 3 tane B'ye beraberdirse var riyazi olarak böyle fikirleşebilirsin. 6 A 3 B'ye beraberse her iki tarafı 3'e bölsen burada 2 A kalacak, burada B kalacak. Yani ki B neye beraber olacak? 2 A'ya. Şimdi bunu sileyim. Ama biz esas mantığıyla düşünmeye öğreştik gözümüzü. Ne taptı? B beraberdir 2 tane A'ya. B'nin 2 A'ya beraber olduğunu taptık. Düzdü. Ama bundan neze istifade edebilir? Yani ki B beraber 2 A'ya bizden akıl C'leri soruşur. Bak C'leri soruşur. Diyor ama bu böyle de istifade edebilir hem de. Bak burada A A C gösteren burada. A A C. Neye beraber diyebilir bize? A B'ye. Düzdü. A A C A B'ye beraberdi. B de neye beraberdi? 2 tane A'ya. Onu da ben bunu böyle yazabilirim. Bak kösürem. Ne zaman kösürem? A C beraberdir. A B'ye demem. İşte B'nin yerini bayın da evzetimden istifade edeceğim. B'nin yerine ben 2 A yazabilirim. Ya yani bu B'nin yerine yazabilirim. Yazıyorum burada 2 tane A. Ve buradan ne alınır? 2 tane A buradan silerim. 2 tane de A sağdan silerim. Ne kadar? C beraber olur A'ya. Yani ki A beraber olur C'ye ve C beraber olur A'ya. Demek ben buradan taptım ki A ile C sen deme birbirine beraberymiş. A ile C birbirine beraberse onda 4 tane C neye beraber olmalıdır? 4 tane A'ya beraber olmalıdır. Ama elbette ki varyantlarda sıra az onu vermirler. Ona uygun varyantlara bakabilirsiniz. Uzadıp özünüz yolunu tapabilirsiniz ama varyantlarına hele bakıp test yapın. Yani C'nin neye beraber olduğunu, yani üçüncü sualdakinin neye beraber olduğunu normal şekilde takmışsa varyantlarda olması da problem değil. Yerine koyarak silebilirsiniz. Yani biz de tapmıştık. Burada deyip ki koy B A. A varyantı deyip ki B A. Biz de bir ki 4 tane A'ya beraber olmalı da cevap. B A verip. B de neye beraberdi? Bilir ya bak burada takmıştı. B 2 tane A'ya beraberdir. B 2 tane A'ya beraberdir. B 2 tane A'ya beraberdirse bu da bir tane A. 2 A bir tane A. Nesi oldu? 3 A. Bak 4 A olmalı cevap değil mi? Onda bu olabilmez. Burada A'nın onsuz özde 3 tane verip bizim için 4 A olmalı. Demek bu da olabilmez. B. B neydi? 2 tane A demeydi. Onda bu 2 A, bu da 2 A, bu da 2 A. Nesi oldu? 6 A olur. Yo bize 4 A lazımdı. Buraya bakıyorum. B 2 A, B 2 A, 4 A, bu da A, 5 A. Yok bu da bize lazım değil. 4 A'nı aktaram. Aha B 2 A'dı, B 2 A'dı. İkisi birinin nesi oldu? 4 A. Demek cevap B varyantı. Varyantlar sese de bakabiliriz ve birbaşa böyle tapabilirdiniz ki. Ne tapmıştık biz burada? B 2 tane A'ya beraberdi. Düzdü. B 2 tane A'ya beraberdir. A da C'ye beraberdir. A da C'ye beraber. Üçü varyantsız tapmaya çalışan. Bak burada kim gelmemişti ki tapmıştık. B 2 tane A'dı. A da C'di. Biz de 4 tane C'nin cevabını aktardık ki 4 tane C neye beraberdi. Özümüz böyle yazabiliriz ki 4 tane C beraber 4 tane A'ya. Çünkü C ile A birbirine beraberdi. Burada takmıştık. Baktık gördük ki varyantlarda yoktu. Varyantlar seçerek de bakmırız. Özümüz bir başı takmak istedik. Onu gördük ki biz tapmamıştık B 2'den A'da. Onda bu 4 tane A'dan bu ikisinin yerine bir tane B, bu ikisinin yerine bir tane B yazsam olar da olar. 2 tane B'ni yazıp Y varyantımızı o türde seçebilirdik. Her cür gösterem size ki hiçbir çetinliğimiz olmasın. Yani ki üstü uzun da görsenmezsin, korkulu da görsenmezsin. Bir dakika. Bunu sileyim. Görüm. Bunu böyle bölmeye lazımdı. Deməli, yuxarı qalxacaq. Yox, belə yaxşıdır. Beşinci suala baxırıq indi. Beşinci sualda nə edə bilərik? Deməli K K L M M M nəsə verilib M L-i bizdən soruşur. K K L Gəlin alt alta toplayaq görək bizə nə verəcək. Demə alta toplasaq nə olacaq? 2 dənə M bir dənə K. Bax bu alttakini köçürdüm birinci. Sonra K, K, L. Fərqi yoxdur. Birinci hansısı köçürün. K, K, L bərabərdir. Bunları toplayayım. 1, 2, 3 dənə M. Aşağıdakı 2 dənə L, 1 dənə M. Buradan bir şey çıxar bizə. Mən belə baxıram. 2 dənə M buradan silsəm. 2 dənə de M buradan silsəm. Olar, olar. Bir dənə L buradan silsək. Bir dənə de L buradan silsək. 3 dənə K bərabər olur M, L, M-ə. Baxıram ki, buradan bir şey çıxmadı.
Yəni bax burada əvəz etməni də istifadə edirsiniz. Mən də ayrıca yolda da alt-altanı da çarpaz istifadə edirsiniz. Görürsünüz ki, bir şey çıxarda bilmirsiniz. Belə bir şey olacaq sizdə. Burada birinci mən sizə bir söz deyim. Belə suallar olanda 90% bunların cavabı nə olur? Yəni ki, 3 dənə hərf digər 3 hərfə bərabərdir. 3 dənə hərf digər 3 hərfə bərabərdir. Fikir verirsiniz. Hərflər nə qədər müxtəlif olur, amma hamısı bir-birinə bərabər olursa, tarazı yansa. Deməli bu o deməkdir ki, hələ K bərabərdir M-ə, bərabərdir L-ə. Yəni ki, üçü də bir-birinə bərabərdir. Birbaşa bu praktik olaraq bunu deyə bilərsiniz. K bərabərdir M-ə, o da bərabərdir L-ə. Onda ML nəyə bərabər olmalıdır? Fərqi yoxdur. Əsas odur ki, çünki üçü də bir-birinə bərabərdir axı. Deməli bu iki dənə hərf, hər hansı iki dənə hərfi, yəni bu üç dənə hərfdən ikisini yan bayan qoysun, ona bərabər olacaq. Burada iki dənə hərf, burada da B-də. Və sınav. Bu bir hərfdir, bu üç hərfdir, bu filan filan. İki hərfli bir dənə budur. Çünki K, L, M bir-birinə bərabərsə, M-ə də K deyə bilərəm. L-ə də K deyə bilərəm. Ona görə cavab K, K olacaq. Cavab B variantı. Bu bunun praktik yoludur. Yaxşı. Amma əslində bir deyə bilərsiniz ki, hardan bildiniz bu bunlar bir-birinə bərabərdir. Bunu uzun uzadı özünüzə isbat eləyə bilərsiniz. Gəlin bunu da göstərək sizə. Bunu nə formada eləyə bilərsiniz? Deməli, baxın. Burada bu ikinci bərabərlik yoxdur. Bax, M, M, K bərabərdir. L, L, M. Düzdür mü? M, M, K bərabərdir. L, L, M. Bunlar arasında bir dənə M-i silə bilərəm. Bax, bir dənə M buradan sildim, bir dənə M buradan sildim. Nə oldu? M, K, ya köçürəm bura. M, K bərabərdir. L, L oldu. Düzdür mü? İndi bu birinci bərabərlik yoxdur. Bax, burada. Bax, bərabəri yazın bura. Bu bərabərin hər iki tərəfinə, soluna və sağına iki dənə M artırın. İxtiyarımız var da, hər ikisini eyni şey eləməyə ixtiyarımız var. 2 dənə M bura artırdıq. 2 dənə M bura artırdıq. Burada nə baş verəcək? Biz deməmişdik, baba, M, K. Baba, bu M, K. Baba, bir dənə M burada, bir dənə K burada. M, K. M, K nəyə bərabərdir? L, L-ə. Bu M ilə K-nın yerinə mən 2 dənə L yaza bilərəm. Bəli, çünki M, K 2 dənə L-ə bərabərdir. Bunu isbat eləmişik. Və həmçinin bu M ilə bu K-nın da yerinə mən 2 dənə L yaza bilərəm. Bəli, deməli 2 L bu ikisinə görə, 2 L bu ikisinə görə, yəni 4 dənə L yaza bilərəm. Bir dənə L onsuz burada var. Deməli belə çıxır ki, bax, bu bərabərlikdə sol tərəfdə 5 dənə L yaza bilərəm. 1, 2, 3, 4, 5 dənə L. Bərabər olacaq nəticəyə? Burada neçə dənə M var? 1, 2, 3, 2 dənə də artırmışıq, 5 dənə M-ə. 5 dənə L, 5 dənə M-ə bərabərdirsə, burada nə çıxır ortaya? Deməli M hələ L-ə bərabərdir. Və M L-ə bərabərdirsə, M L-ə bərabərdirsə, mən burada M-in yerinə L yaza bilərəm. Bax, M-in yerinə yazdım LK. MK yoxsa LK yazdım. Bərabərdir L L-ə. Bir dənə L buradan sildik, bir dənə L buradan sildik. K da bərabər oldu L-ə. Deməli K da bərabər oldu L-ə. Nə çıxdı buradan? M LK üçü də bir-birinə bərabərdir. Üçü də bir-birinə bərabərsə, bayaq dediyim söhbətə qayıtdım. Deməli M-in yerinə K yaza bilərəm. L də həmçinin K-ya bərabər ola bilər. İkisini də yerinə K yazsam, cavab B variantı olacaq. Yəni K, K. Keçdik 194.4-ə. 6-cı test. 6-cı testə baxırıq. Yəni verib M, S, S, nəsə belə bir şey. Bizdən 4 dənə S-in sualını soruşur. Düzdür? 4 dənə S-in sualını. Baxaq burada nə edə bilərik? Gəlin burada da alt-alta toplayaq. Çünki bizə S-lər lazımdır. 4 dənə S. Görürəm ki, bunları toplayanda 4 dənə S alınır. 5 dənə S alınır. Düzdür, S-lər silinəcək. Amma S-ə aid nəsə tapa bilərik. Yəni ki, o cür düşünürük. Alt-alta toplayan nə olacaq? 3 dənə... Yaxşı, hamısını köçürək. M, S, S tələsmirəm. Bir də ki, 3 dənə S, bir dənə N-i köçürəm. 1, 2, 3 dənə S, bir dənə də N. Bərabər olmalıdır. Sağdakiləri toplayıram. 4 dənə N, 1, 2, 3, 4 dənə N, bir dənə S və M, S-i köçürəm. M, S tələsmirəm. Başlayıram. Baxın, aha, buradan M-i silə bilərəm. Buradan da M-i sildim. Buradan S silirəm. Buradan da S silirəm. Buradan S silirəm. Buradan da bir dənə S silirəm. Düzdür. Başqa S silə bilmirəm, çünki bu tərəfdə daha S yoxdur. Bir dənə N buradan silirik, bir dənə də N buradan silirik. Nə qaldı? Bax, 3 dənə S burada qaldı, 3 dənə N burada qaldı. Deməli, buradan belə çıxır ki, 3 dənə S 3 dənə N-ə bərabərdirsə, deməli, hələ bir dənə S bir dənə N-ə bərabərdir də. Düzdür? Əla, burasını başa düşdük. S-in N-ə bərabər olduğunu tapdıq. İndi birbaşa bura baxaq. 4 dənə S onda nəyə bərabər olacaq? 4 dənə N-ə. 1, 2, 3, 4. İlk ağlımıza gələn budur və düzgün də fikirləşirik. Amma 4 dənə N variantı burada yoxdur. Düzdür? Onda buna baxaq. Biz burada nə yazdık? Deməli S N-ə bərabərdir. Düzdür? S N-ə bərabərdir də.
Onda bu N'in yerine, bak bu beraberlikte N'in yerine ben S yazabilirim. Bak N'in yerine. Çünkü S'e ne beraberdik? Bəli. Sonra onda bir tane S'le buradan bir tane S'i silebilirim. Bəli. Onda M neye beraber olur? 3 tane S'e. M beraber olur 3 tane S'e. Ve hepsinin M 3 tane S'e beraberse onda ben bu 3 tane S'in yerine, bak bu 3 tane S'in yerine, bak 3 tane S'in yerine silip M yazabilirim. Çünkü M 3 tane S'e beraber. M yazdım. Ve hepsinde S'in yerine N yazabilirim. Bəli, yazabilirim. Demek ben bu 3 4 tane S neye beraber olacak? M N'e. M'in cevabı vardı C variantında. Ve sağ. Veya bayağı diyeyim ki 4 tane N cevabını tapmamışız. Ve M'in de 3 S'e beraber olduğunu tapmamışız. Hem şey bunu yatta zaten 3 tane S'e beraber olduğunu tapmışız da 3 tane N'e beraber olduğunu nazar alın. Çünkü S ile N'in birbirine beraber hem 3 S'e hem 3 N'e beraber diyebilirim. İndi 4 tane N cevabına uygun bakalım hangisi variantlar uygundur. A'ya bakalım 2 tane N yazıp diyorum yok bu səhvdir. 3 tane N yazıp bu da səhvdir. M N'e bakan da bir şey görüyorum ki M'in 3 tane S'e yani ki 3 tane N'e beraber olduğunu bilirəmsə doğrudan M 3 tane N'di bir tane de N yanında 4 tane N. Aktardığım cevabı bana verdi C variantı. Ama burada M neydi? 3 tane N'di. 2 tane de N yanında 5 N. Olabilmez. M 3 tane N, 3 tane N, 6 tane N'di. Demek ki Y variantı da olabilmez. Keçdik 195. sayfaya. 195.1 Bura bakırıq. Burada İlk halımıza gelen əvəz etmə oldu. Niye? Baxan kimi görürüm burada. Bak. N, S beraber H, H'a. Yani ki 2 tane N, 2 tane S, 2 tane H'a beraberdi. Yani ki, yani diyelim, riyazi o yazsız 2N üstüne gel 2S beraberse 2H'a. Ben sıra dedim ki her tarafı 2'ye bölebilirim. Ona göre burada da 2 yere bölende görürüm ki bir tane H, bak N, S'e beraberdi. Bak 1 H, N'le S'in ikisinin bir yerde beraberdi. Hemsin diğer H da bu N'le bu S'e beraberdi. Açık aşağıya buradan gördüm ki H neye beraberdir? N, S'e. Yaxşı bunu bildim. Götürün burada da əvəz etməliyim. H, N, S'e beraberdir. Ben burada bak, bu H, N'de. H'in yerine N, S yazabilirim. Yazdım. N, S. Bu H'in yerine yazdığım N, S'dir. Bir tane de N'i götürüp götürürüm yerine. Bu H'in yerine yazdığım idi. Burada N'in özüdür. Beraberdir. Neye? 2 tane S'e. Bu 2 tane S'de yanına yazdım. Ne baş verir? S'in birisini buradan silerim. S'in birisini buradan silerim. Ne alınır? S beraber olur 2 tane N'e. S beraber olur 2 tane N'e. Bak tapdıqlarımı belə quru qalım. S 2 N'e beraberdi bunu tapdım. Bir de burada ne tapmıştım? H N S'e beraberdi. S'in de 2 N'e beraber olduğunu bilirəmsə burada mən neyini bilirəm? S'in yerinde 2 tane N yazabilirim. Bak N'i köçürttüm. Ve S'in de yerinde 2 tane N yazdım. 2 tane N. Bak N'i köçürttüm. Bu S'in de yerinde 2 tane N yazdım. Buradan ne çıxdı? Buradan o alındı ki H beraberdi. Bak H beraber oldu neyse 3 N'e. Prost bu yüzden yazıram ki səliqəli görə bilirsiniz. 3 tane N'e. Əla. İndi bizə neyi soruşublar? Bak, 1, 2, 3, 4, 5 tane N'i. Bu 5 tane N'de 3 tane N'in yerine mən götürüp H yazabilirim. Ve 2 tane N'in yerine götürüp mən. Bak, S 2 tane N'e beraber. S yazabilirim. Demek bunun cevabı ne olacak? H, S. H, S aradı. C variantı. Yani 7. sualın cevabı oldu. C variantı. Geçtik 8'e. bizde 3 tane N'i soruşur. Gəlin burada çarpaz toplayaq. Çarpaz şekilde görək nə alınacaq. 1, 2, 3, 3 tane R, bir tane N yazıram. 1, 2, 3 tane R, bir tane N. Bərabərdir. Bunlar 1, 2, 3, 4 tane T. Qoy, hamısı bir 6 tane T, bir tane N yazıram. 6 tane T, 1, 2, 3, 4, 5, 6 T, bir tane de N. Bildiniz ne dedim? 4 tane T, 5, 6 tane T, bir tane de N. Buradan götürdüm. N'ler silinir. Soldan da sağdan. Ne olur? 3 tane R, 6 tane T'ye beraber olur. Her iki tarafı 3'e bölsem onda R neye beraber olacak? 2 tane T'ye. Yani ki bir tane R, 2 tane T'ye beraberdi ki bak bu bir tane R'di. Bu ikinci R'di. Bu da üçüncü R'di. Demek ki R neye beraberdi? Bir tane R, 2 tane T'ye beraberdi. Yaxşı, R'in 2 T'ye beraber olmasıyla biz ne tapabilmişik ki? R 2 tane T'ye beraber daha ne olsun? Dilerim bir siz başka bir şey tapabiliriz. Biz axı N lazımdı ona götürürüm. R 2 tane T'ye beraberse bak bu beraberliğe tezden bakıram. Bak bu R 2 tane T'ye beraberse bir tane R'i silirəm. Yerine 2 tane T yazabilirim. Bak bir tane R'in yerine 2 tane T yazdım. O birisi R kaldı öz yerinde. Bəli. Ve bak R 2 tane T N 2 tane T'ye beraberse onda her ikisinden 2 tane T'ni silebilirim. Silebilirim. Burada ne çıxır? Buradan o çıxır ortaya ki R hem de N'e beraberdir. Yani ki R N'e beraberdirse R 2 tane T'ye beraberse demeli N de hepsinin 2 tane T'ye beraberdi. Çünkü R N'e beraberdi axı. Hala. Şimdi bakıram. N soruşu bizden. Bak N. N neye beraberdi? 2 tane T'ye ve hepsinde
era. Düzdür. Baxıram indi variantlarda. Ən yaxşı variantlarla baxım. Vay verirlər ki T T R. T T R. Amma mən biləm ki T T bir dənə R deməkdir. Qoy elə belə tapaq ki qatışdırmaya sus bir dəqiqə. 3 dənə N nəyə bərabərdir? Bax uzun uzadı yazıram. İndi bax bu sualın cavabını tapıram. M yazdım bir dəqiqə. 3 dənə N götürürəm, tələsmirəm. 1 2 3 dənə N. Nəyə bərabərdir? 3 dənə R-ə. Çünki N ilə R bir-birinə bərabərdir. Birinci bunu yazdım. Düzdür mü? Düzdür. Sonra ha, başqa artıq heç nə ehtiyac yoxdur ki. Variantlarda onsuz R-lər var da bax 3 dənə N, 3 dənə R-ə bərabərdirsə D variantında. Mənə lazım olan variant var. Mən demək ki, T-lərlə ifadə ediblər. Ona görə T-ləri də çevirmək istəyirdim ki, R-lər də 2T falan zatdır. T-lərlə yazsaydılar, gəl onu deyək hələ belə. Hərəsində 2 dənə T, 2T, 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 6 dənə T yazmalı. 6T-lik cavab yoxdur burada. Burada 5 dənə T-lik cavab var. Düzdür, bu ola bilməz. Deməli, N ilə R bir-birinə bərabərsə, 3 dənə N hələ 3 dənə R-ə bərabər olmalıdır. 8-ci sualın cavabı olur. D variantı. Keçdik 195.2-yə. Dokuzuncu tez. Deməli, burada da verilib M, K, K bərabərdir N, N-ə filan peşməkan. M, N-i tapın. Burada ilk gözümə görsən, bax budur. Ən qaşan, rahat görsənir də gözümüzə. Əvəz etmə. Necə əvəz etmək? Düz burada N, K-nı K-yı ilə necə əvəz etmək? Burada heç N, K yoxdur. Onu demirəm. Bax, belə baxın. Hər ikisində K var, solda, sağda. Burada da K seçsəm, burada K seçsəm, nə sıxır ortaya? Deməli, N, M-ə bərabərdir. Əla. N, M-ə bərabərdir. N, M-ə bərabərdirsə, N, M-ə bərabərdirsə, burada N-lərin yerinə biz 2 dənə M yaza bilərik. Yəni ki, M, M. Düzdür, yaza bilərik. N, N idi, M, M yazdım. Onda bir dənə M buradan, bir dənə M buradan seçsəm nə qalacaq? Qalacaq ki, M bərabərdir. Bax, bu M bərabərdir 2 dənə K-ya. 2 dənə K-ya. Və N də M-ə bərabər olduğu üçün N üçün də deyə bilərəm ki, N bərabərdir 2 dənə K-ya. Və bizdən nəyi soruşur? M ilə N-i ikisini bir yerdə. Deməli, M-ə də 2K deyə bilərəm, N-ə də 2K deyə bilərəm. Deməli, bunun da yerinə 2K, bunun da yerinə 2K qoya bilərəm. 2K birisinin yerinə qoydum, 2K da birisinin yerinə qoydum. Oldu nəsə? 4 dənə K. 4 dənə K da haradadır? D variantında. Yəni, 9-cu sualın cavabı olur. D variantı. Keçdik. 195.3-ə. 10-cu sual. 10-cu sualda baxırıq. K D-ni soruşur. K D-ni. K D-ni bir yerə belə götürə bilərəm. Bir bunu prob eləyək, cəhd edək görək alınır yoxsa alınmır. M M K M M D. Bunları birləşdirək yazaq bir yerə. M M K yenə deyirəm ha. Siz bunları M M D. Qobun kösüm sonra danışım. 3 dənə yol var da. Ən azından ikisini cəhd edin. Çarpazın alt altına. Gördünüz alınmırsa oturun. Baxın ki, başqa nə yol ola bilər ki burada? Yəni ki, əvəz etmə falan. Neyi əvəz eləyə bilərəm? O cürə tap çevirsiniz. O qədər çətin bir sual tipləri deyil. Deməli, MMK, MMD. Bərabər olmalı nəyə? 3 dənə K, 3 dənə D-yə. 3 dənə K, 3 dənə D-yə. Harada bu 3 dənə K, 3 dənə D-ni? Bax, 3K, 3D. Çarpaz bunları yan bayan yığdım. Həla. İndi nələri silə bilərəm? M burada yoxdur. Yəni solda var, sağda yoxdur. Silə bilmirəm. K-ları silə bilərəm. Bax bir dənə K burada var, sildim. Bir dənə də K burada var, sildim. Bir dənə D burada var, sildim. Bir dənə də D burada var, sildim. Nə qaldı? Tələsmirəm. 1 2 3 4 dənə E. Köçürürəm ki rahat görəsiniz. 1 2 3 4 dənə E. Bərabər olsun isə 2 dənə K, 2 dənə D-yə. 2K 2 dənə D-yə. Düzdür mü? Düzdür. Və buradan da belə çıxır ki 2 dənə M bax 2 dənə M bax 2 M K D-yə bərabərdir. Bax bunu yazıq gəlin də göstərəm. Bax bu nə deməkdir? Bax 4 dənə M deyil bu. Bax 4 dənə M mı? Bax yazıq olaraq göstərəm görəsiniz. Bu nədir? 2K ilə 2D deyil. 2K üstə gəl 2D. Düzdür. Bax hər hamısını 2-yə bölə bilərəm. Bölə bilərəm. Bir dəqiqə. Hamısını 2-yə bölsəm 4M 2-yə böləndə olur 2M bərabərdir. 2K-nın üstündən 2 bunu da 2-yə böləndə olur K. Üstü gəl 2 dənə 2-yə böləndə qalır boş D. D. Demə belə çıxır ki 2 dənə M bərabər nəyə? K D-yə. Böyle gözünü də görə bilərsiniz. Bak 2 dənə M, bak 1 dənə K D-yə bərabərdir. Bu 2 dənə M də 1 dənə bu K-na bu D-yə bərabərdir. Yəni ki 2M K D-yə bərabərdir. Mənim də kalkulyator nəyə soruşur? K D-ni. Deməli K D nəyə bərabərdir? Bak tapmışıq da 2 dənə M-ə. 2 dənə M də hardadır? B variantında. Yəni 10-cu testin cavabı oldu.